Qanun avtomobillərin üzərinə reklam xarakterli materialların və yazıların vurulmasına ciddi nəzarət edir. Qaydaları pozanlara ciddi cərimələr gözləyir. Bu barədə Yol Patrul Xidmətinin şöbə rəisi Kamran Əliyev Sputnik Azərbaycana məlumat verib. Onun sözlərinə görə avtomobilin üzərinə reklam xarakterli yazıların vurulması üçün xüsusi sertifikat tələb olunur. Avtomobilinizin şüşəsinə yapışdırılmış satılır elanı belə reklam sayılır. Avtomobilin istehsal edildiyi şirkətin loqotipi və ya adı isə reklam hesab edilmir deyə o bildirib. Kamran Əliyev qeyd edib ki, nəqliyyat vasitəsində reklam yerləşdirilməsinə dair qaydaları pozan fiziki şəxslər 50 manatadək, vəzifəli şəxslər 150-200 manatadək, hüquqi şəxslər 500-2000 manatadək cərimə oluna bilərlər. Xatırladaq ki, nəqliyyat vasitəsi üzərində reklama reklam agenti və avtomobil sahibi arasında bağlanmış müqavilə əsasında yerləşdirilir. Reklamın yerləşdirilməsinə icazəni Daxili İşlər Nazirliyi verir.